Erməni politoloq Suren Sarkisyan Azərbaycanla Ermənistan arasında imzalanacaq sazişin ilkin ssenarisi barədə danışıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, onun iddiasına görə əgər İrəvan Bakı ilə anlaşarsa, bu Ermənistanın bir çox tələblərdən imtinasına gətirib çıxaracaq. Qeyd edib ki, ilkin ssenariyə əsasən Azərbaycanla bağlanacaq sazişdə bunlar yer alacaq. İlk olaraq Azərbaycanın ərazi bütövlüyünün tanınması, daha sonra Azərbaycana hər hansı bir ərazi iddiası irəli sürülməsindən imtina olunması, diplomatik əlaqələrin bərpa edilməsi və sərhədlərin açılması, Azərbaycan-Ermənistan sərhədlərinin dəqiqləşdirilməsinə start verilməsi. Bu zaman Ermənistanın ərazisinin bir hissəsi Azərbaycana veriləcək. O, Ermənistanın ordu saxlamayacağı barədə öhdəlik götürəcəyini istisna etmir. Yalnız müəyyən sayda hərbi polis saxlayacaq. Necə ki, 2-ci Dünya müharibəsindən sonra Yaponiyada belə bir addım atmışdı. Türkiyə ilə bağlanacaq sazişə gəldikdə isə Suren Sarkisyan daha 5 bəndin yer alacağını qeyd edib. Bunlar soyqırımın tanınmasından imtina etmək, Türkiyənin ərazi bütövlüyü tanınacaq və ərazi iddialarından imtina ediləcək. Ermənistanın müstəqillik aktında dəyişiklik ediləcək və gerbdən Ağrı dağının fotosu çıxarılacaq. Sərhədlər açılacaq və diplomatik əlaqələr qurulacaq. Türkiyə ilə Azərbaycanı birləşdirəcək dəhlizin açılmasına güzəştə gediləcək. Həmin sənəd də Ermənistana hər hansı bir üçüncü ölkə hücum edərsə, bu Türkiyə və Azərbaycanın da təhlükəsizliyinin təhdid edilməsi sayılacaq. Cümləsi də yer alacaq. Onun sözlərinə görə bütün bunların qarşılığında Ermənistana Azərbaycan və Türkiyə böyük həcmdə investisiya qoyacaqlar. Ermənistan hökuməti hesab edir ki, bu investisiyalar olduqca böyük rəqəmlərlə ölçüləcək. Əslində isə bu Gürcüstanda olduğu kimi Ermənistanı da iqtisadi cəhətdən işğal etməkdən başqa bir şey deyil. Bir daha deyirəm ki, bütün bu ssenarilərin reallaşıb-reallaşmaması Qərblə Şərq arasında Cənubi Qafqaz və Qaradəniz regionunda gedən qlobal rəqabətin səviyyəsindən asılı olacaq deyə Suren Sarkisyan əlavə edib.